İnnanel mu'minunellazina izadukirallahu wajalatqulubuhum Ə sual verilir ki yuxarıda dağ, daş, torpaq, su, ağac, yarpaq, hətta gözlə görə bilmədiyimiz bizim nəfəs aldığımız hava havada Allah Allah çağırırdı. Yəni bu nə anlamına gələ bilər. Eee ümumiyyətlə e, yəni hər bir şey Allahı zikr edir. Allahutaala İsra surəsində buyurur va in min şey'in illa yusabbihu bihamdihi və lakin la tafqahuna tasbihuhum. Yəni elə bir şey yoxdur ki Allah Talaani təsbih etməsin. Elə bir şey yoxdur ki, göydə və yerdə Allah Taalanı zikr etməsin. Lakin siz onların təsbihini, zikr etməsini anlamırsınız. Və o ki, qaldı, orada Allah Allah çağırması, yəni burdan yuxudan əhkamlar götürülməz. Yəni sonra insan deməsin ki, mən belə eşitdim yuxuda və bundan sonra Allah Allah zikrini, Allah Allah zikrini bəzi firqələr, yəni sufilər edir. Yəni belə bir zikir batildir. Belə bir zikir batil sayılır. Yəni zikir sayılmır. Allah, Allah, Allah və ya hū, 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 hū. Yəni belə zikirlər edənlər var. Yəni belə bir zikir yoxdur. Əgər yəni, fikir versəniz, Yəni sünnədə gələn hər bir insan bilir. Zikirlər, namazdan sonra olan zikirlər var, digər zikirlər var. Yəni onların içərisində belə bir zikir insan görübmü, eşidibmi tapa bilməz. Onlar özlərindən çıxarıblar. Çünki, eee, sünnədə gələn zikirlər hamısı mənanı ifadə edir. Məsələn götürsək, Allahu Əkbər. Allah ən böyükdür. Lə iləhə illallah. Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Fikir tamamlanır. Subhanallah. Mən Allahı tənzih edirəm bütün naqis vətlərdən. Elhamdülillah. Al Allah təala həmdə layiqdir. Bütün bu cümlələrin hamısında artıq məna tamamlanır. Bir fikir ifadə olunur. Amma Allah Allah, yəni Allah deməklə Yəni heç bir fikir tamamlanmır, məna bitmir. Ona görə belə bir zikir yoxdur. Hətta insan milyon kərə Allah, Allah, Allah desə belə o insan islama girmir. İslama girmir. Əgər bir insan müsəlman deyilsə, islama girməsi üçün milyon dəfə Allah, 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 Allah desə, yenə islama girmir. E, yəni bu bir növ hətta bəziləri belə zikr edir. E, bu ədəbsizlik sayılır belə bir zikr etmək. Allahı çağırır, amma ondan sonra heç nə deməməsi. Hətta bəzən Allah ə, hətta ya Allah da deməsi, ya Allah amma sonra heç nə deməməsi, dua etməməsi ə, bir, o da yaxşı hal deyil. Məsələn, falan kəsə çağırsa, falan kəs. Falan kəs, falan kəs. Çağırsan amma sözünü demirsən. Falan kəs, falan kəs, falan kəs. Yəni belə bir çağırış özü, özü ə, bir ədəbsizlik sayılır.